Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı namsevərlər. Müqəddəs cümə gecəsində bizə dəyər verərək bizi izləyən çox dəyərli izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, sağlam, bərəkətli, uzun ömrü bütün xalqımızın üzərinə olsun. Qoy xalqımızın, dövlətimizin birlik və bərabərliyi, vəhdəti əbəd olsun. Əziz izləyicilərimiz, artıq imana sarılan, İslamın gətirdiyi qaydalara, İslamın təməl prinsiplərinə bağlı olan soydaşlarımızın bəziləri həc ziyarətinə hazırlıq mərhələsindədirlər. Bir neçə gün bundan sonra onlar müqəddəs ziyarətə yollanacaqlar. Allah Taala hər birinin ziyarətini qəbul etsin. Allah Taala könlündə din, vətən, bayraq, şəhid, qazi sevgisi olan, vəhdət üçün mücadilə verən bütün möminlərin, bütün müsəlmanların dualarını əksikləri ilə qəbul eləsin. Elə sizlərin də israrlı istəyi ilə bugünkü mövzunu İslamda həc ziyarətinə həsr etdik. Bu mövzuda danışmaq üçün dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun dekan müavini, gənc ilahiyyatçı alim, artıq inamın ışığında yüz minlərin sevərək, dəyər verərək izlədiyi ilahiyyatçı alim Kövsər müəllimi, Kövsər Tağıyevi dəvət etmişəm. Ancaq yenə də əhdimizə, vəfamıza sədaqət göstərərək, canlı efirimizin ilk başlancığında əsl haq sahibləri olan müqəddəs vətən şəhidlərimizi, eləcə də ulu öndərimiz həmişə könüllərdə taxt qurmuş Heydər Əliyev cənablarını dualarımızla anacağıq. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, general şəhidimiz Polad Həşimov, bütün vətən şəhidləri, eləcə də Qarabağ qazisi olublar, sonradan haqq dünyasına qovuşublar, onlar da şəhiddir. Onların hər birinin əziz ruhları üçün və ulu öndərimiz, Azərbaycanda hər zaman milli, mənəvi, dini dəyərlərimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuş həmişə yaşar Heydər Əliyev cənablarının da əziz ruhunu bu müqəddəs cümə günündə Quran kəlamları ilə yad etmək üçün hamımızın sevimlisi Müşfiq Abad Məscidinin imam mavini, bundan da öncə Quran hafizi, Qarabağ qazisi, mən hər zaman söyləyirəm, gənc olmasına baxmayaraq çox yüksək əxlaqa bağlı və ən əsası Azərbaycan dövlətçiliyinin bütövlüyünə xidmət yolunda layiqincə mücadilə verən gənclərimizdən Sadiq Məmmədov. Əziz qardaşım, xoş gördük. Xoş gördük. İnşallah. Yaxşısan inşallah. İnşallah. Siz necə istəyirdiniz? Təşəkkür edirəm. Bilirsən, xanım redaktor nə söyləyir? Din səmmiyyətdir. Deyir ki, bəs unutdun bu an ekran qarşısında Seyidim, bizi izləyən, bizə dəyər verən şəxslərin də vəfat etmişləri var. Niyyət onsuz da bəllidir. Elə etdiyimiz o niyyətlərlə bərabər bu an ekran qarşısında bizi izləyən, bizə dəyər verən, ixlasla, ilahi təqva ilə, ilahi təslimiyyətlə etdiyim dualara amin deyən bütün könül sahiblərinin də vəfat etmişlərinin əziz ruhu üçün də xahiş edirəm, niyyət edəsiniz. Çünki sən də elə haqq sahibisən, həm Quran hafizisən, həm də Qarabağ qazisisən. Niyyət bəllidir. Sözün varsa buyura bilərsən. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم
İnnen safa vel merve min şa'airillah. Femen haccel beyte ev i'temer fela cunaha aleyh. Fela cunaha aleyh en yattavvefe bihi. وَمَنْ تَطَوَّعَ خَيْرًا فَإِنَّ اللَّهَ شَاكِرٌ عَلِيمٌ. Sadakallahu l-azim. Allahumma salli ala seyyidina Muhammedin nabiyyil ummiyyi ve ala sahbihi ve sellim. Salam olsun. Salam olsun könüllərin sultanı, axırın və əvvəlin seyyidi Məhəmmədi Mustafa'ya. Salam olsun onun mübarək ev xalqına, əhli beytinə. Salam olsun dörd xəlifiyə. Salam olsun siddiklərə, sadiklərə, müttəqilərə. Salam olsun Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın, Qarabağın şəhidlərinə. Bir də salam olsun diri şəhidlərimiz olan Qarabağ qazilərinə. Bir ayrıca salavat göndərək illərlə, 10 illərlə qəbirlərdə inləyən bu müqəddəs cümə gecəsində belə yox mu bir fatihə verən, yox mu bir salam və salat göndərib onun savabını, onun şəfayətini mənim axirətim üçün diləyən deyə qəbirlərdə inləyən, ancaq adları belə dilə gətirilməyən, məzarları belə ziyarət olunmayan ruh sahiblərinin ruhlarına və onların axirətinin əffinə. Əziz qardaşım, elə Quran hafizi, Qarabağ qazisi, bax, belə Quran oxuyar. Allah qəbul etsin. Amin. Təmənnamız odur ki, Rəbbimiz inşallah bütün şəhidlərimizi, eləcə də ulu öndərimizi xəbərdar etsin. Amin. Qoy Quranın və şəhidlərin şəfayəti, Allahın özünün ərşdə seçdiyi, Qarabağın xilaskarı, Qarabağın fatihi, İlham Əliyev cənabları başda olmaqla, yenilməz rəşadətli ordumuzun, şəhid doğmalarının, qəhrəman qazilərimizin, bir də gecənin bıçağında müqəddəs cümə gecəsində bizə dəyər verərək inamın işığında bizi izləyən bütün vəfalı izləyicilərimizin üzərindən əksik olmasın. Amin. Təşəkkür edirəm, var olasan. Azərbaycanın mənəvi mühitində bax sizlərin varlığı, mən hər zaman söyləmişəm ki, bir nemətdir. İnşallah növbəti canlı efirlərimizdə mütləq görüşmək duaları ilə sizi yola salıram. Bəli, əziz inam sevərlər, bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, mövzumuz həcc ilə bağlıdır, həcc ziyarəti ilə bağlıdır, həccin prinsipləri ilə bağlıdır. Bu kimi məsələləri gündəmə gətirməklə, xüsusi olaraq həcc ziyarəti öncəsi sizləri düşündürən sualları cavablandırmaq üçün Azərbaycan İlahiyyat Üniversitesinin dekan müavini
dəyərli gənc ilahiyyatçı alim Kövsər Tağıyevi dəvət etmişəm. Ancaq sponsor vaxtıdır. Xanım redaktor, sponsoru təqdim edin, yenidən inamın ışığında Kövsər müəllimi təqdim edəcəyim. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəzolunmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. İllərdir verilişimizə baş sponsorluq edən, eləcə də bizim gündəlik şəhid və qazi ailələrini ziyarət edərkən bizi tək buraxmayan Cənnət ət məhsullarının dəyərli rəhbərliyinə, İnanslı, dövlətinə, bayrağına sevdalı olan komandasına təşəkkür edirəm. Cənnətin bütün məhsulları halaldır və bunu artıq İnanslı Azərbaycan əhalisi bilir. Ancaq bir daha yenə də bunu özüm üçün borc bilirəm ki, biləsiniz ki, mən cənnətin halal məhsullarından ailəcə istifadə edirəm. Hər kəs də cənnətin halal məhsullarından rahatlıqla istifadə edə bilər. Digər sponsorumuz Hacı Seylon saylarına təşəkkür edirəm. Ramazan ayından başlayaraq mən özüm ailəcə, İnam komandası və digər dostlarım da Hacı Seylon çaylarından istifadə edirik və hər bir kəsi də rahatlıqla Hacı Seylon çaylarından, cənnətin məhsullarından da istifadə etməyə dəvət edirəm. Mənim çox dəyər verdiyim əziz qardaşım Kövsər müəllim, xoş gəldiniz. Sizi istəyirlər, mən dəfələrlə demişəm, Elvisal müəllimdir, sizsiniz. İbrahim müəllimdir, Vüqar müəllimdir, Aqil müəllimdir. Sizləri inamın ışığında daimi görmək istəyirlər izləyicilərimiz. Ona görə də bizlər daim sizi dəvət edirik və bu mövzu da çox aktualdır. Artıq yüzlərlə izləyicilərimiz bu mövzunun gündəmə gətirilməsini, inamın ışığında müzakirə olunmasını bizdən istəyiblər. Mən də deyirəm, istəməyin, tələb edin. Biz xidmət yolunda olmaqdan məmnunuq vətənimiz və dövlətimiz adına. Amma bir xahişim var, salamladıqdan sonra deyəsiniz. Mən biraz tələskənlik etdim. Bilirsiniz, artıq aylardır ki, şəhidlərimizə, ulu öndərimizə, Quran-ı Kərimdən ayələr oxunduqdan sonra onun qısa formada tərcüməsi canlı efirimizdə Quran qariləri tərəfindən həyata keçirilir və Quran hafizi də bizim sadiq qardaşımız belə deyək, mən tərəfindən şərait gec yarandı. Ona görə izləyicilərimiz bizdən küsəllər. Xahiş edirəm elə bu ayənin də hansı surənin ayəsi idi? Qısa formada mənasını, əhəmiyyətini söyləyərdiniz. Təşəkkür edirəm, Seydim. Çox sağ olun. Mən də həm sizi, həm də tamaşaçılarımızı bir daha salamlayıram. Elə gözəl bir təsadüf oldu ki, Quran-ı Kərimlə hər zaman başlayırıq. Tərcüməsi ilə də başlamaq bizə nəsib oldu. Demək, bu da bir ilki oldu. Bəli, sadiq qardaşımızın oxuduğu ayələrdə. Sonra Mirniyaz müəllim Quran dedi, yadımızdan çıxdı Mirniyaz Mirsəlov. Bəli, bəli. Həm gəlir Quran oxuyur, həm dini dəyərləri aşılır insanlara. Buyurun. Oxuduğu ayədə İnnə Səfa vəl Mərvətə min şəairillə Səfa və Mərvə Allahın nişanələrindəndir, şiarlarındandır. Kim həc və ümrə məqsədi ilə oranı ziyarət edərsə, ikisi arasında səy etməsində bir qəbahət yoxdur. Bu ayə məlum olduğu kimi həc ibadəti müşriklərin vaxtında da var idi. İslamla bərabər ortaya çıxmış bir ibadət deyildi. Evet. Məkkəli müşriklər də bu ibadəti edirdilər. Təbii ki, içərisində bütpərəstlik elementləri qataraq. Bəzi müsəlmanlar sual soruşurdular ki, görəsən, müşriklər də bu adəti edirdilər, bunları etmək nə qədər doğrudur? Buna cavab olaraq bu ayə nazil olur ki, bunları səy etmənizdə, yəni Səfa və Mərvə təpələri arasında gedib gəlmənizdə bir problem yoxdur. Bunlar Allahın dininin şüarlarındandır, nişanələrindəndir. Eyni zamanda ta Həzrəti İbrahimin o səhrada, Allahın buyruğu ilə yola çıxdığı səhrada çəkdiyi çətinliklərin də bir nişanəsidir. O baxımdan onları səy etməzdə bir problem yoxdur. Həzlə bağlı ilk ağla gələn ayələrdən biri də məhz bu ayədir. Mükəmməl, çox gözəl, səlis formada izah etdiniz. Həzin əhəmiyyəti ilə bağlı, niyə həz ziyarəti bu qədər vacibdir?
Niyə bu qədər əhəmiyyətlidir? Niyə? Bəli, bu buna bənzər ibadətlər müxtəlif dinlərdə də var. İnsanlar müəyyən məqamları, müəyyən vaxtları və zamanları Allah İslam dinində də belədir, müqəddəs qərar vermişdir. Eyni zamanda Kəbə Allahın müqəddəs evidir, İslam buna bu dəyəri veribdir. Allahın əmri ilə Həzrət İbrahimin inşa etdiyi yer üzərindəki ilk beyt kimi təqdim olunur. Eyni zamanda Kəbəyə Beytullah da deyirik. Həccin əslində başlanğıcı ta Həzrət İbrahimə qədər gedir. Yəni, həcc ibadətinin bir baxıma adı Həzrət İbrahimlə bağlıdır və Həzrət İbrahimin xatirəsinə həcdə bir çox ünsür var. Elə bayaqlarım adını çəkdiyimiz Səfa və Mərvə yenə Həzrət İbrahim dövründən qalmış bir adətdir. Məqam-ı İbrahimdən söhbət gedir, Kəbənin yaxınında İbrahimin məqamı adlanan yer. Eyni zamanda camarat dediyimiz hissələr ki, var, orada demək şeytan daşlama hissəsi, bunlar hamısı simvolik adətlərdir. Amma Həzrət İbrahimin o hənif dininin Allaha qul olduğu, Allaha sadiqanə, xalisanə yönəldiyi o dinin elementlərini özündə əks etdirir. Bu baxımdan Allah da bu ibadətə, bu mənada böyük dəyər verir. İslamın da 5 əsas şərtindən biridir. Yəni, bir müsəlmanın ömründə bir dəfə imkanı çatırsa təbii ki, burada imkan deyəndə həm fiziki imkanı nəzərdə tuturuq, həm də maddi imkanı nəzərdə tuturuq. İmkanı yetənlərin ömründə bir dəfə həccə ziyarət etməsi, həcc etməsi onun müsəlmanlıq borcudur. Hökmdür. Hökmdür, bəli, bunu etməlidir. Əgər bir müsəlmanın imkanı varsa, etmirsə bunun bir əmri, var mı? Allahın bəli, bir əmrini yerinə yetirməmiş sayılır. Allahın bir əmrini yerinə yetirməmiş sayılır. Əgər bir müsəlmanın fiziki və maddi olaraq bütün şərtləri yerindədirsə, heç bir borcu yoxdursa, heç bir çətinliyi yoxdursa, bəli, maddi mənada eyni zamanda zaman məhdudiyyəti də yoxdursa, baxın, zaman məhdudiyyətini də o şərtlərdən biri, bəli, əsas qoydular. Əgər siz zaman baxımından çətinlik çəkirsinizsə, tutaq ki, işinizlə bağlı, vəzifənizlə bağlı, əgər həcc ziyarətinə vaxt tapa bilmirsinizsə, bu da bir üzr səbəblərindən biri hesab olunur. Amma bu şərtlərin heç biri hamısı yerində ikən bir müsəlmanın ömründə bir dəfə, vacib olan bir dəfədir. Həcci ziyarət etməsi onun müsəlmanlıq borcudur. Həcc müəyyən aylardadır, müəyyən vaxtlardadır. Yəni, biz istədiyimiz vaxt həccə gedə bilmərik. Bəzən bunu xalq arasında bu qarışdırılır, bilinmir. Məsəl üçün, Ümrə ziyarəti ilə deyirsiniz də? Bəli, ümrə ziyarəti ilə. Ümrəyə gedirlər, onu həcc ziyarəti kimi qəbul edənlər var. Doğrudur, çox insan bunu belə bilir. Elə bilirlər ki, Kəbəni gedib ziyarət edib gəlmək, Məkkəni ziyarət edib gəlmək həcc ibadətidir. Bu belə deyil. Həcc və ümrə bir-birindən fərqlidir. Ümrəni istənilən vaxtı yerinə yetirmək olar. Yəni, ilin istənilən vaxtında bir insan Allahın evini ziyarət etmək üçün, oradakı müqəddəs məkanları görmək, Peyğəmbərin, onun yaxın dostlarının yaşadığı, ibadət etdiyi, həyatını başa vurduğu yerləri görmək məqsədi ilə ümrə yerinə yetirə bilər, Kəbəni ziyarət edə bilər. Onun da müəyyən qaydaları var. Həcc isə müəyyən vaxtlarda olur. Bu, Zilhiccə ayının ilk 10 günü içərisində yerinə yetirilir. Zilhiccə gününün hətta 8-ci günündən 9-cu günü, 10-cu günü isə artıq demək Qurban Bayramı günüdür. Burada müəyyən rituallar var. Yəni, həcci kitablarda belə ifadə edirlər. Zilhiccə günü, daha doğrusu həcc, müəyyən vaxtlarda Allahın evini, eyni zamanda onun ətrafında olan xüsusilə Arafat, Müzdəlifə, Mina kimi yerləri, Peyğəmbərin də göstərdiyi bu məqamları qanuna uyğun şəkildə ziyarət edib başa vurmağa həcc ibadəti deyirik. Bu, ömürdə bir dəfə bir müsəlmanın yerinə yetirməsi olaraq var. Bu artıq mən niyə bu kitabı dərhal aldım əlimə? Bu kitabın adı Hacıdır. Bu kitabın layihə müəllifi, ideya müəllifi Xəqani Əlqəmoğludur, bizim dostumuz Hacı Xəqanidir. Hətta bizim rejissorumuz bunu bir neçə gün içərisində tamamilə Cabir qardaşımız oxuyub çıxdı. İnanc adamıdır, bilirsiniz, Cabir qardaşı tanırsınız. Və mən də bütünlüklə oxumuşam. Çox mükəmməl bir yol göstərən həccin prinsiplərinə bağlı, həccin
qaydaları ilə bağlı, prinsipləri ilə bağlı yol göstərən bir kitabdır. Bütün inanclı insanlarımız bu kitabdan rahatlıqla istifadə edə bilər. Və düşünürəm ki, elə bir neçə gün sonra zəvvarlarımız həccə gedəcəklər və bu kitabdan da rahatlıqla istifadə edə bilərlər. Allah köməkləri olsun, bu da böyük bir savab işdir, bəli, maarifləndirmək üçün. Çoxlu suallarımız var. Sizlər İlahiyyat Üniversitesinin müəllimləri olduqda xanım rektora xahiş edirəm ki, ümumiləşdirsin. 10 sual bir-birinə bənziyirsə, birini canlı efirə daşıyaq. Dərhal birini qəbul edək. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Xoş gördük. Sualım belədir ki, həcc ziyarəti hər bir müsəlman üçün məcburidir, yoxsa yəni fərqi yoxdur, həcc ziyarətinə getməyib qəlbi təmiz olmaq, kasıblara yardım etmək, yəni hər hansısa belə bir xeyirxah iş həcc ziyarətindən üstündürmü? Yəni ola bilər məddi imkanım yaxşı olmaz, həcc ziyarət edə bilmərəm, amma imkan dairəsində çalışdığım qədər yaxşılıq edib özümdən belə deyək, kasıblara əl tutaram. Bu iş suafdırmı? Bu iş necə qarşılanır dində? Təşəkkür edirəm. Mükəmməl bir sualdır. Niyə? Çünki Ramazan ayında da siz gördünüz, buna bənzər bizə yüzlərlə suallar ünvanlayırdılar. Amma biz oruçluğun fəzilətləri haqqında daha çox danışdığımıza görə bu cür suallara daha çox yer verə bilmirdik. Buyurun. Bəli, Quran-Kərimin ayəsi, Əstəuzubillə, وَلِلَّهِ عَلَى النَّاسِ حِجُّ الْبَيْتِ مَنْ اِسْتَتَاعَ اِلَيْهِ سَبِيلَ Sadəqəllahu əlazim. Allahın insanlar üzərində haqqıdır ki, kimin gücü çatarsa, yol baxımından ora gücü çatarsa, həcci ziyarət eləsin. Bu ayə ilə vacib bir ibadət olaraq, fərz bir ibadət olaraq müsəlmanlara İslam dininin 5 şərtindən biri olaraq buyurulubdur. Ona görə, imkanı yetənlərin ayədə də yenə istitaət sözü vurgulanır, istitaət. İstitaət bir şeyə bacarıq, bir şeyə bacarığı olmasıdır insanın, gücünün çatmasıdır. Yəni, bu həm fiziki mənada, həm də maddi mənada. Əgər bir insanın ürəyindən keçirsə həccə getmək, ancaq imkanı yoxdursa buna, burada heç bir problem yoxdur. Bəzən insanları belə fikirlərlə çaşdırırlar, Seyidim, bunu da yeri gəlmişkən qeyd eləmək lazımdır. Bəzi səslər bəzən eşidir ki, həccə getməyə ehtiyac yoxdur. Həccə gedəcəyiniz pulu burada sərf edin. İnsanlara... İzləyicimiz də ona toxunur. İzləyicimiz də əslində, bəli, toxunduğu məqamda o da var. Bir baxıma, həccin dəyərini insanların gözündə düşürmək, bu qəbul edilən bir yanaşma deyil. Çünki İslam dininin təməl şərtlərindən biridir. Biz burada bunu vurgulaya bilərik. Deyərik ki, həccə bir dəfə getmək vacibdir. Amma ikinci dəfə, üçüncü dəfə, beşinci dəfə, onuncu dəfə getmək bunlar vacib deyil. Biz deyə bilərik ki, insan bir dəfə həccə gedib vacib vəzifəsini yerinə yetirdikdən sonra ikinci dəfə ya o pula başqasına yardım edər, ya həccə getməyə imkanı olmayanın həccə getməsinə səbəb ola bilər. Və ya bunu etməsə belə insanlara yardım edər, tutaq ki, ikinci dəfə həccə getmək əvəzinə onun pulu ilə, onun vəsaiti ilə insanlara əl tuta bilər, bunu deyə bilərik. Yox, çox özür istəyirəm, dönə-dönə, çox özür istəyirəm. Sizə elə gəlmirəm, həcci gözdən salan bəzi hacılardır. İnsanlar baxır ki, əgər həcə gedib insan islah olmursa, o dəyərlərə sahiblənə bilmirsə, naqis əməllərindən əl çəkmirsə, qonşuluq haqlarına belə rəayət etmirsə, nə qədər var? Həccinin dükkanı. Allah həqiqi həccin ziyarətini həyata keçirir və hazırlıq adına layiq davrananların rızqını, ruhsini sağlam canlan artırsın. Biz hamıya şamil etmirik. Nə qədər var? Bəli. İnsanlar gedir başqa tərəfdə namaz qılmır, oruç tutmur. Onun gedir satış mərkəzinə. Deyir, bu neçəyədir burada? Ərzaq mı, tikinti materialı mı? Deyir ki, 10 manat. Girir 10 il ardıcılı həccə gedən adamın satış mərkəzinə, 10 manata orada namaz qılmayan, oruç tutmayan adam 10 manata satdığını, həmin adam deyir, getdiyim hacı haqqı bunun maya dəyəri ilə 10 manatdır. Səni 12 manatdan ver, bəs eləyər. Axı, hər kəs də bizim kimi maariflənməyib, hər kəs də Quran-ı Kərimi oxumuyub.
dinin gətirdiyi qaydaları, İslamın təməl prinsiplərini bizim kimi mənimsəyə bilməyib. Buyurun. Bəli, bəli, çox gözəl məqama toxunmuş. Çünki xanım rektor mənə deyir ki, buna bənzər artıq yüzlərlə suallar gəlir. Mən canlı efirə daşımıram bu sualı, elə mən sizə ünvanlayıram. Bəli, bu mövzuyla dediyiniz məsələ ilə biz həqiqətən çox qarşılaşırıq. Hətta həmin hacıların adlarını yazanlar var, biz o işlərə baxmırıq. Bəli, burada məsələ odur ki, bütün ibadətlər yenə deyirik ki, insanı gözəlləşdirmək üçündür. Xüsusilə hac belə bir məsələdir ki, hacı bir status olaraq insanlar istifadə edirlər, bəzi insanlar, status olaraq. İnsanları özlərini digər insanlardan üstün görmək, bəlkə hacı adı ilə müəyyən bir status qazanmaq, insanların yanında hörmət sahibi olmaq, ehtiram gözləmək kimi bu addan istifadə edənlər var. Çox təəssüf. Bu böyük bir günahdır. Həc hər kəsə vacibdir. Həc hər kəsə vacibdir. Hər kəs bu həccə gedib gəlməlidir. Əgər Allah sənə bu həccə lütf eləyibsə, bunun qarşılığında sənin etməli olduğun daha mütəvazi olmaq, daha təvəzzökar olmaq, daha Allahın bu verdiyi nemətə qarşı daha ixlasla yanaşmaq və özünü düzəltməkdir. Nemətlərin sahibini tanımaq əlbəttə, olsun, bir böyük fürsətdir. Böyük bir fürsətdir. Quran, daha doğrusu Həzrət Peyğəmbər s.ə.v. buyurur ki, həcci ixlasla başa vuran bir insan anadan yeni doğulmuş kimi günahsız olar. Elədir. O bütün günahlara tövbə edər. Çünki həcc həqiqətən bir məktəbdir. Ağır bir prosesdir, həccə gedənlər onu bilirlər, çətindir, mütəmadi olaraq orada ibadətdə sən hər anın ibadət şəraitində keçir, diqqətli olmalısan, bilirsiniz ki, həccdə tutaq ki, ehramı geydikdən sonra bir ağacın yarpağını belə qopartmaq olmaz. O belə hər an ibadət şuurunda olmağı tələb edir, bir qarışqanı incidə bilməzsiniz. Daimi olaraq ahirəti xatırlamaq, qəlbini mənəvi olaraq təmizləmək kimi bir fürsət verir insana. O baxımdan həcc bir yenilənmə mövsümüdür. Həcc insanın yenidən doğulması mövsümüdür. Seyidim, həcc turistik bir səfər deyil. Doğrudur. Ekskursiya deyil. Gedib oraları görüb gəlmək üçün deyil. Həcc əgər layiqincə yerinə yetirirsinizsə, sizi təmizləyən, sizi paklaşdıran, günahlarınızdan tövbə etmək üçün yaxşı bir fürsət verən bir mövsümdür. O baxımdan Allah əgər bir insana həccə getməyi nəsib eləyibsə, tövsiyə eləyibsə ki, biz bilirik ki, neçə-neçə gözəl, səmmi insanlar var, illərdir arzusundadır ki, Allah keşkə mənə nəsib eləsə, həccə gedə bilsəm, ziyarət edə bilsəm Kəbəni. Elə insanlar var ki, onun sağlamlığı ona imkan vermir. Arzu edir ki, və ömür vəfa etmir. Bəli, bu kimi insanlar var. Allah hamısına xeyirlisi ilə eyni savabı gedə bilməyənlərə də Allah inşallah onların savabını versin. Çünki bunu arzu edib, amma fiziki və maddi cəhətdən ömrünün sonuna qədər onu edə bilməməkdə inşallah ümid edir ki, Allah qatında o savabı əldə edəcək. Amma əsas məsələ dediyiniz məsələ odur ki, xüsusilə birinci mənada həcc ibadətinin adından sui-istifadə etmək olmaz. İkincisi, çalışmaq lazımdır ki, bu ibadətləri bizi düzəltsin, həcci də bu şəkildə insanların gözündən salmayaq. Allah razı olsun, bu arada xatırlayıram Qarabağın Fatihi Müzəffər Alıbaş komandanımız İlham Əliyev cənabları Qarabağ işğaldan azad olunduqdan sonra onun Müzəffər Alıbaş komandanlığı ilə Məkkədə dilədiyi birinci arzusunun Qarabağın azadlığı olduğunu söylədi. Demək ki, ixlasla, ilahi təslimiyyətlə edilən dua Allah dərgahında qəbuldur. Qəbuldur ki, Xanın kəndində, Şuşamızda, Xocalımızda Azərbaycan bayrağı dalğalanır. Azərbaycan ərazi bütövlüyü bərpa olunubdur. O dualar qəbuldur ki, Allahın özünün ərşdə seçdiyi İlham Əliyev cənabları bir neçə gün bundan öncə Xocalı sakinləri ilə Xocalının küçəsində yürüş edir. Demək, əgər ilahi təslimiyyət varsa, əgər ixlas varsa, əgər Rəbdən istəmək üçün haqq sahibisənsə, Allah səni öz evindən əliboş qaytarmayacaq. Bəli, şükürlər olsun. Biz Qarabağın xilaskarı İlham Əliyev cənablarının dualarının timsalında bu vətən dövlət adına milyonların duasının necə qəbul olduğunu gördük. Və məni bir tərəfdən də üzən və narahat edən odur ki, siz bilirsiniz, mən də Kəbə ziyarətində olmuşam. Allah dövlətimizi qorusun, səbəbkarlardan razı olsun. Siz inanırsınız, mən onu, bəlkə də bu ziyarət öncəsi bunu söyləməməliyəm. Amma deyirəm ki, qoy insanlar mariflənsinlər. Adamlar vardı orada, getdilər,
oteldən kənara çıxmadılar. Sadəcə mən yazığım gəlir. İnsan hara getdiyini, niyə getdiyini fərqini almır. Keçən verilişdə, desin İbrahim müəllim idi qonağımız, mən söylədim. Biz, mənim yaxından tanıdığım bir iş adamıdır, Azərbaycanın salib seçilən iş adamlarından biridir. Deyir, bəs atama nə qədər edirəm, haca git, atam getmir. Deyirəm, getmir, nə istəyirsən? Deyir, ona lazım deyil, mənə lazımdır atamın getməyi. Çox sevindim, dedim, malı mülkü var, Allah hər kəsə halal bol ruzu versin. Onsa dövlətimiz bu mümin şəraiti yaradıb iş adamlar üçün. Dedim, nə gözəl fikirləşirsən. Deyir, yox, bizim dostlarımız iş adamlarının o öz ətrafı üçün, deyir, çevrəsi üçün, öz atalarını, analarını haca göndəriblər. Atam da deyir ki, mən hazır deyiləm. Deyir, mən də biabır olmuşam, onlar elə biləcək ki, mən xəsti yedirəm, atamı göndərmirəm. Bəzən insanlar dost yoldaş içərisində nüfuz dairəsinin genişlənməsi üçün həccin həyata keçirilməsinin vacib olduğunu düşünürlər. Mən bundan üzülürəm və verilişimiz də marifləndirmə verilişidir. Düşünürəm ki, biz inamın ışığında bu doğruları Azərbaycan İlahiyyətin üstünün aydınları ilə cəmiyyətə, topluma daha doğru və düzgün şəkildə çatdırsaq, bax, ayın səhv etmirəmsə, dördündən zəvvarlarımız gedəcək. İnsanlarımız daha ehtiyatlı davransınlar. Bir şey burada demək istəyirəm, izləyicilərimiz də bilsinlər. O şeytanı daşlamada adamlar var, bütün qolunun gücü ilə o simvolik daşlama əməliyyatında sanki yarışa girir. Uca səslə qışqırır şeytana lənət. Bu anlaşılandır. İnsan nəfsani istəklərinə yox deyirsə, şeytanın şərrindən Rəbbinə sığınırsa, bu gözəldir. Amma təhlükəlisi nədir? Bakıya döndükdən sonra sən necə olacaqsan? Sən yenidən anadan doğulmuş kimi dinin təməl prinsiplərini öz həyatına transfer etməklə insanlara nümunə ola biləcəksənmi? Dediyim odur ki, aynada insanlar o həccini görür və deyir ki, əgər, təbii ki, bunu hamıya şamil etmək olmaz, deyir, əgər həcc ziyarəti mənə bunları hədiyə edəcəksə, elə mən burada bu yardımlaşmanı edirəm, bu paylaşımı edirəm, haqq sahiblərini ziyarət edirəm və insanlar bilməyərəkdən də deyir, mən getməyəcəm. Və insanlar var, həqiqi haqq sahibi olan insanların ora getməsinə öz hal və hərəkətləri ilə, davranışları ilə əncəl olurlar, əziz qardaşım. Bəli. Buyurun. Bəli, doğrudur. Bizim, demək, fiqh kitablarında İbadətlərlə bağlı yazılan mövzular içərisində həccdən bəhs edərkən belə bir məsələyə toxunulur. Həccin vacib olanı var, yəni fərz olanı var, vacib olanı var. Yəni, məsəl üçün, siz bir dəfə həyatınızda bir dəfə həcc etmişsinizsə, bu ilk həcc vacib, yəni fərz bir həccdir, boynunuzda olan bir fərz. Növbəti bir həcc növü, əgər siz bunu nəzir etmişsinizsə, sizin boynunuza vacib olaraq gələ bilər. Tutaq ki, Allahdan diləyirsiniz ki, mənim bu işim olsun, mən Allah yolunda həccə gedəcəm. Yəni, Allahın evini ziyarət edəcəm. Bu, başqa bir həcc növüdür. Bir də bunlar içərisində, seydim, haram olan həcc var. Yəni, ilk baxışda bu paradoksal görünə bilər. Necə ola bilər? Yəni, bir ibadətin haram olması necə ola bilər? Bəli, vurğulanır ki, insanlara göstərmək üçün, riya məqsədi ilə bundan bir status kimi yararlanmaq, faydalanmaq məqsədi ilə Allah üçün deyil, öz dünyəvi mənfəətlərin üçün əgər bu həcdən istifadə edirsənsə, həcc səfərinə çıxırsansa, bu haramdır. İstədiyim cavabı. Allahın belə bir ibadətə ehtiyacı yoxdur. Elə İslamın münasibətini Azərbaycan İlahiyyətin üstünün dekan müavini, gənc ilahiyyətçi alim, belə cavablandırar. Yüzlərlə suallarımız var. Buyurun. Birini dərhal qəbul edək. Buyurun. Salam seyirəyim, axşamınız xeyir. Qonağınızı da salamlayıram. Bugünkü mövzu ilə bağlı belə bir sual vermək istəyərdim. Elə insanlar var ki, hər il həcc ziyarətinə gedir. Amma pis əməllərindən də əl çəkmir. Buna münasibətiniz necə olardı? Zəhmət olunsa onu cavablandırardınız. Öncədən sizə təşəkkür edirəm. Allah razı olsun.
Cümləmizdən təşəkkür edirəm. Buna bənzər bizim Ramazan ayından bu günə qədər yüzlərlə suallarımız var. Xanım redaktor bunları ümumiləşdirir. Yenə də insanlarımız görürsünüz necə düşünür. Bəli. Hətta xəbəriniz var mı? Bir qrup insanlar var, bir-birinə zarafatla həci deyə müraciət edir. Heç bir dinin gətirdiyi qaydalara aidiyyatı olmayan, İslamın təməl prinsiplərindən xəbəri olmayan, Fatihəsini oxumağı bacarmayan insanlar da var ki, bir-birinə zarafatlaşanda bir-birinə həci deyir. Kim etdi bunu? Niyə belə etdilər? Buyurun. Sual cavablandırır. Burada ehtimal ki, sual əslində, bəli, qeyd etdiyimiz sualdır. Tamaşaçımızın da narahat olduğu və narahatlıq gördüyü üçün sual ünvanladığı bir məsələdir. 100 dəfə də həcc etsəniz, əgər siz qul haqqı yeyirsinizsə, insanlara zülm edirsinizsə, sözünüzdə, əməlinizdə yalancısınızsa, davranışlarınız dürüst deyilsə, başqalarını aldadırsınızsa, etibarsız bir insansınızsa, lovğa, təkəbbürlü, insanlara yuxarıdan aşağı baxan bir insansınızsa, bu həccin sizə heç bir faydası yoxdur. Natamamdır. Həcc insanlara bir üstünlük gətirən bir ibadət deyil. Yəni, həcc belə bir imtiyaz deyil ki, siz həccə getdiniz, bütün əməlləriniz bağışlandı, siz artıq bundan sonra istədiyinizi edə bilərsiniz. Bəzi insanlar bu şəkildə yanılqıya düşürlər. Həccə gedib gələndən sonra daha da yaxşılaşmaq əvəzinə, öz əməllərini düzəltmək əvəzinə, sanki o hacı adının arxasında gizlənərək hər şeyi özlərinə mübah sayanlar var. Bunlar təbii ki, azdır. Mən bunu... Biz bunu hamiyə şamil edə bilmərik. Hamiyə şamil etmək olmaz bunu. Elə qul haqqına girərik. Bəli, əlbəttə. Bizim çox özür istəyirəm. Bizim müqəddəs həccə, mən bunu şəxsən bilirəm. Biz Ramazan ayında çağırış etdik, millərlə dövlət adamlarından tutmuş, iş adamlarına qədər və iş adamları içərisində yüzlərlə həcc ziyarətini etmiş bizim dəyərli bacılarımız, qardaşlarımız var ki, seyidimiz çağırış edib bizim bu çağırışımıza qoşuldular. Haqq sahiblərini, müqəddəs şəhid ailələrini, qəhrəman qazilərimizi ziyarət etdilər. Yəni, biz bunu deməsək günah olar, doğrudur. Haqqa girərik. Amma bu arada Hacı Zeynəl Abidin Tağıyevin timsalında o ustad nümunəvi hacılarımızı da xatırlamaq məncə iman məsələsidir. Doğrudur, davam doğrudur. İşin o digər tərəfi ki var, bayaqlarım siz qeyd elədiniz, hacı adından daha aşağı səviyyəli dialoqlarda istifadə eləmək və ya yerli yersiz bunu istifadə eləmək. Lağlağa obyektinə çevirmək. Bəlkə də bu da o bayaqlarım sizin qeyd elədiyiniz kimi həccin mahiyyətini özündə idrak etməyən və onu həyatına tətbiq etməyən insanların səbəb olduğu bir haldır. Yəni, hacı adını bir insanların gözündən, nəzərindən salan şəxslərin bəlkə də əməllərinin nəticəsi olaraq bu belə bir vəziyyətə gəlibdir. Təəssüf doğuran bir məsələdir. Birinci növbədə bunu deyək ki, bunu lağlağı obyektinə çevirmək də yol bir müsəlmana yaraşmaz. Bir ibadəti, yəni əgər özünü bir müsəlman sayırsan, özünə müsəlman deyən bir insanın Allahın qoyduğu ibadətlərdən birini lağlağı obyektinə çevirməsi vəbaldır. Bunu mən əslində qəsd niyyəti ilə edildiyini düşünmürəm. Çox zaman çox insan bunu bilmir, mənasını dərk etmir. Dediyi sözün nə mənaya gəldiyini, hansı yanlışa yol açdığını bəlkə də bilməyərək edir. Amma bunu istifadə edənlər varsa, mütləq şəkildə bu yanlışdan, bu dil yanlışından, xətasından dönmələri mütləq vacibdir. Çoxlu suallarımız var. Bu sualı şəxsən özüm ünvanlayıram sizə. Qısa cavab istəyəcəm. Adam namaz qılmır, oruç tutmur, hacca gedir, maliyyə imkanları var, maddi imkanları var, əxlaqlı davranışı var. Bu nə qədər doğrudur? Amma biz yenə deyirik, həccə bir dəfə gedə bilərsiniz. İkinci dəfə getdiyiniz... Amma gəlir artıq, ibadətini də etmir. İkinci dəfə getdiyiniz sizin üçün artıq nafilə ibadətdir. Yenə ibadətdir. Heç kim deyə bilməz ki, sizin ikinci dəfə həccə getməyinizdən Allah sizə savab vermir. Bu, nafilə ibadətdir, müstəhəb ibadətdir. Yəni, həccə gedərkən, ola bilsin ki, bəzi insanlar var, həqiqətən həccə gedərkən oradakı o mənəvi atmosferdən böyük bir zövq alırlar. Bir vəhdət var hazır. Bəli, orada dediyimiz kimi Peyğəmbərin olduğu yerlərdə, yaşadığı yerlərdə, ibadət etdiyi yerlərdə yaşamaq,
oranın atmosferini tənəffüs eləmək bəziləri üçün yox, çox insan üçün bir mənəvi zövq verir. Bir çox insan bu mənəvi zövqü yaşamaq üçün təkrar-təkrar gedib gəlirlər. Amma bunlar müstəhəbdir. Digər tərəfdə sizin digər ibadətləriniz vacib olaraq boynunuzda qalır. Yəni, namaz vacib ibadətdir, oruç vacib ibadətdir, eyni zamanda zəkat insanlara əl tutmaq, bu da Allahın bir əmridir. Bunları axsadaraq, bunları etmədən sadəcə ibadətin bir çeşidinə yönəlmək, bu doğru bir əməl deyil. Namaz ibadətini də həyata keçirməkdir. Bəli, bəli. Doğru olan dini bütöv şəkildə yaşamaqdır. Yəni, əgər siz həcc ibadətini edirsinizsə, namazınızı da gücünüzün çatdığı qədər, orucunuzu da yerinə yetirməlisiniz. Təşəkkür edirəm. Mükəmməl cavabdır. Yüzlərlə suallarımız var. Buyurun. Fərqli suallar da var. Birini dərhal qəbul edək. Xanım redaktor, buyurun. Salam, axşamınız xeyir olsun. Seyid Cəmal qardaşıma ürəkdən salamlayıram. Kövsər müəllimi salamlayıram. Hər vaxtınız xeyirli olsun, uğurlu olsun inşallah. Belə qandan sizi narahat eləyirəm. 6-7 il bundan qabaq mən öz balam, qızım üçün qurban demişəm. Prosto çox təəssüflər olsun ki, alıb kəsə bilməmişəm. Onun indi nə dərəcədə İslam dinində onun günahını və savabını bilmək istəyərdim. Mümkünsə, Allah razı olsun. Buradan doğma Beyləqanımıza, bizi izləyən ölkəmizin hüdudlarından kənarda 10 minlərlə inam sevərlər var. Və hər birinə təşəkkür edirəm. Çünki xanım redaktor mənə göstərir. Bizə çoxlu təşəkkür edirlər. Şəhid doğmaları var, qazilər var. Var olun. O təşəkkürlərin çoxunu canlı efirə daşımağa mən xanım redaktora demişəm ki, özün ayrıca olaraq cavab yaz. Bu canlı efirdə də bax, deyirəm, hər birinizin qarşınızda baş əyirəm. Sizlərin duası ilə dinimizə, dövlətimizə, bayrağımıza, mənəvi dəyərlərimizə xidmət yolunda axsamırıq. Var olasınız. Buyurun, elə vəsil oldu məndə. Bəli, tamaşaçımızı da salam edirik buradan. Beyləqanla bizi izləyən vətəndaşlarımıza da salam göndəririk. 6-7 il əvvəl qurban nəzir etdiyini deyir. Biz daha əvvəl də demişdik, çalışmalıyıq ki, nəzir etdiyimiz şey gücümüzün çatdığı şey olsun. Elədir. Yəni, gücümüzün çatmadığı bir şeyi nəzir etməyək. Yəni, əgər bir şeyi gücümüz yetmirsə, gücümüz yetən şeyi nəzir etməliyik. Yəni, tutaq ki, 10 dənə qurban kəsəcəm demək əvəzinə, 1 dənə qurban kəsəcəm deyə bilərik. Qurban kəsməyə imkanımız yoxdursa, namaz nəzir edə bilərik. Doğru. Tutaq ki, kiçik bir məbləği sədəqə verməyi nəzir edə bilərik. Önəmli olan burada niyyətdir, ixlasdır. Allaha, Allahdan bir şeyi istəyərkən öz imkanın daxilində bir şeyi fəda etməyi nəzir edirik əslində biz. İndi buradakı vəziyyətdə qurban nəzir olunubdur, imkan yoxdur. Vaxt keçib ona görə nicarandır. Vaxtın keçməsinə görə narahat olmasın tamaşaçımız. O qurbanı nəzir etdiyinə görə o qurban hələ də onun boynundadır. İmkanı nə zaman olarsa o qurbanı kəsmək ona vacibdir. İmkanı yoxdursa, kəsmək kimi bir məcburiyyət, yəni borca girərək, başqasından borc alaraq bu qurbanı kəsməsi doğru deyil. Nə zaman imkanı olarsa, o qurbanı kəsməlidir. Amma nə zaman imkanını olacağını məhz vətəndaşımız özü yaxşı bilir. Yəni, biz onun yerinə deyə bilmərik ki, sizin imkanınız çatır, bunu kəsin, çatmır, kəsməyin. İngir imkanı çatırsa, onsuz da kəsmək. Özü öz gücünü, bəddir öz, artıq bu. Bəli. Qüdrətini, maddi imkanlarını bilir. Ona görə xalis bir şəkildə, səmimi bir niyyətlə onu bir araya gətirib Allaha qarşı verdiyi təşəkkür sözün öhdəsindən gəlməsi. Onda belə dua edək ki, Allah Taala bu müqəddəs cümə gecəsində qurbanlığa doğru gedirik. Həcc ziyarəti mövsümü başlayır. Allah bütün qurbanları qəbul etsin, deyilən qurbanları və Allah hər bir kəsə də fiziki, mənəvi, maddi güc versin ki, hər kəs Allah qarşısında verdiyi vədi yerinə yetirə bilsin. Amin. İndi isə sponsor vaxtıdır. Buyurun, xanım redaktor.
Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət qalbasa və sosislərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Verilişimizin baş sponsoru, dəyişməz baş sponsoru, halallığına inandığım, etibar etdiyim, özümün də, yüzlərlə tanıdığım dostlarımın da ailəcə istifadə etdiyi cənnət ət məhsullarının dəyərli rəhbərliyinə, anar qardaşın başda olmaqla, dövlətinə, ordusuna, şəhidinə, qazisinə sevdalı olan komandasına təşəkkür edirəm. Allah ruzilərini xeyirlisi ilə çoxaltsın. Eləcə də verilişimizin digər sponsoru Hacı Seylon çaylarına təşəkkür edirəm. Onsuz da biz Ramazan ayından başlayaraq İnam komandası da, digər çoxlu sayda dostlarımız da Hacı Seylon çaylarından istifadə edirik. Hər bir kəsi rahatlıqla Hacı Seylon çaylarından, cənnət ət məhsullarından rahatlıqla istifadə etməyə dəvət edirik. Allah Taala sponsorlarımızın, xalqımızın, dövlətimizin bu an gecənin bıçağında bizə dəyər verərək bizi izləyən bütün izləyicilərimizin Halal Rusiyanın xeyrisi ilə çoxalsın, eləcə də Space televiziyasının və İnam komandasının. Bəli, əziz qardaşım, çoxlu suallar var, birini dərhal qəbul edək. Buyurun. Mən sizi salamlayıram. Astaradan sizi narahat edirəm. Sizə salam deyirəm. Mən həmişə sizi dinləyirəm, sizə qulaq asıram. Amma siz orada dediniz ki, sizə diqqətlə qulaq asıram mən. Dediniz ki, valideynin ən gözəl demək hədiyyəsi tərbiyədir övlada. Amma bəlkə siz məndən də çox bilirsiniz, amma indiki tərbiyədə elə də yaxşı bir nəticə yoxdur. Valideynlər, yəni indiki gənclər uşaqları tərbiyə eləyə bilmir. Deyirsən də deyir ki, mən bilərəm. Öz övladımdır, mən bilərəm. Yəni övladlarımızdan danışırıq, nəvələrimizdən danışırıq. Amma bu telefon məsələsi veriblər telefonu uşağa, səhərdən axşama kimi deyirsən, vermə, deyir ki, mən bilərəm. Xahiş edirəm sizdən bu haqda, bir tərbiyə haqda biraz valideynlərə danışasınız. Təşəkkür edirəm. Əziz qardaşım Kövsər müəllim, biz hər verilişimizdən çoxlu sayda bizə yüzlərlə sual gəlir. Biz düşünürük ki, o digər verilişimizdə verə bilmədiyimiz sualların izləyicilərimizi incitməyək, könüllərinə toxunmayaq, ümumiləşdiririk, birini canlı efirə daşıyırıq. Bu keçən verilişimizin suallarından biridir, ümumiləşdirilmiş suallardan biridir. Astaradan söylədi, buradan doğma Astaramıza, bizi izləyən hər bir kəsə salam və dualarımı göndərirəm. Mən elə gəlir ki, bu mübarək anamız ya oğluna mı, ya gəlinə mi deyir, uşağın əlinə telefon vermə. Yəqin ki, danışığından duydum açıq söyləməsə də. Həqiqət var söylədiyində. Baxır, o telefonu nə üçün istifadə edir övlad, uşaq. Biz baxırıq, bəzən 3 yaşında uşağın sakit bir şəkildə qalması üçün və digər telefonda ananın, atanın özünün xəbərlərimi və yaxud nəyisə izləməsi üçün digər telefonu uşağın əlinə veririk ki, al oynat. Buyurun. Bəli. Amma əsaslı bir məsələdir. Burada təbii ki, əlbəttə ki, texnologiyanın, yeni nəsil texnologiyanın yayğın olması müsbət tərəfləri var. Elədir. Yeni yetişən nəslin də bu texnologiyanın içərisində dünyaya göz açan nəslin də istər-istəməz bununla həmhal olması, çox yaxın olması bir baxıma təbiidir, amma bəzən bunun həddi qaçır. Bəzən bu həddindən artıq olur. Bu, eyni zamanda uşaqların dünyasının və tərbiyələnmə çağının, öyrənmə çağının da bir şəkildə
izolə edilməsinə gətirib çıxarır. Uşaqlar bu yayğın bir məsələdir, bir problemdir. Çox səmiyyat təsirlərinin ağışına düşürlər. Bəli, bəli, mütəxəssislər mənəvi dəyərlərdən uzaq düşürlər. Mütəxəssislər bunu vurğuluyurlar. Yəni uşaq pedaqoqlar bunun ciddi bir problem olduğunu və fəsadların olduğunu qeyd edirlər. Həqiqətən də bu özün də müəyyən təcrübələrdə göstərir. Biz bunun mütləq şəkildə kontrol altında olmasını tövsiyə edirik. Yəni öz övladlarımıza da bunu tövsiyə edirik. Başqalarına da, bəli, uyğun bir dildə bunu tövsiyə edirik. Uşaqların yetişdirilməsində əlbəttə ki, ailə böyüklərinin təcrübəsi çox önəmlidir. İndi bəzi belə zamana gəlib çatıb ki, baxırsınız, bəzən ailədəki övladların hamısı telefonla məşğuldur, hərəsi başqa bir işdədir. Amma evin yaşlı nənəsi, babası diqqətdən, qayğıdan kənardır. Doğrudur. Bəlkə onun bir sözə, söhbətə, şirin sözə, danışığa ehtiyacı var. Amma biz bunları diqqətdən qaçırırıq. Bu barədə çalışmaq lazımdır, daha diqqətli olaq. Doğru. Uşaqların yetişdirilməsi və tərbiyəsi barəsində hər bir ailənin fərqli bir metodu ola bilər. Ona görə konkret bir metodu tövsiyə etmək, məcbur etmək doğru olmaz. Amma ifratdan da qaçmaq lazımdır ki, bu həm uşaqlar üçün zərərlidir, həm də böyüklərimizin bizim üzərimizdə haqqı var. O haqqa da riayət etmək boynumuzun borcudur. Mən mükəmməl bir cavabdır. Mən dəfələrlə bunu canlı efirimizdə demək olar, hər canlı efirimizdə söyləyirəm ki, bir ata və ana haqqı ilə bağlıdır ki, Allah Taala Quran-ı Kərimdə onlara uf belə deməyin hökmünü verib. Çoxlu fərqli də suallarımız var, yüzlərlədir. Birini qəbul edək. Buyurun. Sizə sualım budur ki, evladım bu dünyada etdiyi günahlar valideynə o birisi dünyada günah qazandırır, yoxsa yəni xahiş edirəm bu suallarıma cavab edərdiniz. Təşəkkür edirəm. Buna da bənzər artıq yüzlərlə sualımız var ki, Hüsam Əlməzi qardaş. Bəli, bu da vacib bir məsələdir. Özdə ən çoxu analardır bu sualı verənlər, xəbəriniz olsun. Çünki övladlarını düşünürlər, övladlarının yaxşılığını, günahdan uzaq olmasını düşünürlər. Ala baldan şirin. Bəli, adətən qaydanı bu şəkildə biz deyirik. Deyirik ki, övladın yaxşı əməllərindən valideynə də pay çatır. Bəs yaxşı, övladın pis əməllərindən necə? Quran-ı Kərimin əmridir, Peyğəmbərin də tövsiyəsidir. Öz özünüzü və əhlinizi cəhənnəm əzabından qoruyun, deyir. Yəni, bizim üzərimizdə məsuliyyət odur ki, övladlarımıza haqqı, doğruluğu, dürüstlüyü, yaxşılığı tövsiyə edək, təbliğ edək. Onları bu mənada yaxşıya doğru təşviq edək, yaxşı işlərə təşviq edək, pis əməllərdən çəkindirək. Bir valideynin bu, bəlkə də övladı yetişdirmək barəsində ən böyük vəzifəsidir. Valideyn bunu haqqı ilə yerinə yetiribsə, övladın artıq günahından heç bir şey ona gəlməz. Ondan narahat olmasın, hər kəsin günahı özünədir. Amma valideyn bunu etməyibsə, zamanında uşağı tamamən azad buraxıbsa, övladın pis yollara düşməsinə, pis vərdişlər mənimsəməsinə imkan yaradıbsa, şərait yaradıbsa, əməlləri ilə, davranışları ilə övladına yaxşı nümunə olmayıbsa, əlbəttə ki, bunun bir məsuliyyət baxımından bir hesabı olacaq. Bu o demək deyil, biz deyə bilmərik ki, övladın etdiyi günahlar ona da yazılacaq deyə bilmərik. Hər kəs öz günahının başçısıdır. Bəli, sizin məsuliyyətiniz övladınıza doğru yola yönəltmək, onu haqqı başa salmaq, düzgünlüyü, yaxşılığı, yaxşı insan olaraq yetişdirməkdir sizin işiniz. Bunu etməsəniz əgər, bundan məsul ola bilərsiniz, qiyamət günü cavab bu sizdən soruşula bilər. Bəli, buna cavab belə bir dua edəkmi bu müqəddəs gecədə? Qoy dualarımız ərşə ucalsın, Rəbbim ərşdə ol desin. Allah Taala bütün övladlarımızı soyuna, vətəninə, dövlətinə, bayrağına uğur gətirənlərdən qərar versin. Amin. Qoy belə bir dua edək ki, Allah Taala övladı olmayanlara bir nütfə sudan övlad ehsan etsin. Amin. Suallarımız yüzlərlədir. Dərhal birini qəbul edək. Buyurun. Axşamınız xeyir. Namerişinin komandası. Salam deyirəm sizə Qonaqozda. Də qurban var idi. Qurban deyən şəxs vəfat edib. O necə kəsmiyorlar onu. Həmin deyən adam vəfat edib. Allah razı olsun. Allah rəhmət etsin.
axirətini və günahlarını əff etsin. Qurban deyən şəxs vəfat edibsə? Bəli, qurban deyən şəxsin dediyi o qurban bir borcdur. Onun mirası kimə keçirsə, o qurbanı yerinə yetirmək də o adama düşər. Yetirməzsə günahdırmı? O adamın borcunu yerinə yetirməmiş olar. Yəni, artıq sizin vəzifənizdir. Artıq vəfa məsələsidir. Bəli, vəfa məsələsidir. Ata əgər vəfat edibsə, onun dediyi qurbanı, əgər bilirsə ki, atasının qurban borcu var, boynunda bir ibadət borcu var, vacib bir borc var, onu onun adına yerinə yetirməlidir. Yetirməsə, bu məsuliyyətdən boyun qaçırır mənasına gəlir, bunu mütləq şəkildə etməlidir. Əgər övladı yoxdursa, onun mülkündən, mirasından pay alanlar bunu etməlidirlər. Əgər heç bir şeydə yoxdursa, adamı miras da qoyub getməyibsə, bunu bilən birisi Allah üçün bunu öz üzərinə götürə bilər. Əgər belə biri də yoxdursa, artıq burada edəcək bir şey yoxdur. Çünki əgər məsuliyyətsizlik edib bu qurbanı kəsməyibsə, bu başqa məsələdir. Bunun hesabı ola bilər, bu sorğu-sual oluna bilər. Amma əgər imkanı çatmayıbsa, bu artıq Allah tərəfindən əfv olunar deyə ümid edirik. Çünki mən çox ciddi suallardan biri bilirsiniz nədir? Bunu dəfələrlə biz inamın işığında rast gəlirik. Həc mövsümü gəldikdə Azərbaycan xalqı inanclıdır. Xalqın özünün genofondundan gələn İslamı dəyərlərə bağlılıq var. Və ən böyük uğurumuz da bunu hər dəfə deyirəm və deməyi də özümə borçlu bilirəm ki, ölkəmizdə tolerantlığın, vəhdətin, birlik və bərabərliyin, dini dəyərlərin ən böyük təminatçısı Qarabağın fatihi Müzəffər Alıbaş komandanımız İlham Əliyev cənablarının şəxsən özüdür. Bu qürur vericidir. Və insanlarımız həccə gedən insanlara gəlib ziyarət edirlər və bəzən bir adama 10 adam pul verir. Deyir ki, mənim adımla Kəbədə qurban kəsərsən, Məkkədə qurban kəsərsən. Mən anlayıram insanların dini duyğularını və onlara hörmətlə yanaşıram. Amma Azərbaycanda dövlətimiz himayə edir və Allaha şükürlər olsun ki, zəruri ehtiyacı olanların ehtiyacları ödənilir. Amma yenə də bunu bir sosial yardımlaşma halına gətirmək üçün necə Ramazanda biz inamın işığında bunu bacardıq. Sizdir, bizdir bacardıq. Bəlkə bu həmin o adam gedir ora, həcc ziyarətinə zəvvar da qurbanı orada kəsəcək. Bu anlaşılan da onun üzərinə düşən bir şəri məsələdir. Əgər bir adam, mənim özümə də həcc ziyarətinə gedərkən dostlarım var, gəldilər ki, mən istəyirəm ki, orada qurbanlar kəsilsin, mənim adımdan qurban kəsilsin. Dedim, bu gözəldir, amma təklif elədim ki, bilmirəm, günah etmişəm yoxsa yox. Dedim, gəl bunu kəsək, burada şəhid ailələri var, qəhrəman qazilərimiz var, dövlətimiz himayə edir. Amma bunu sosial yardımlaşma halına gətirək və bir də baxdıq ki, mən həccə gedən Ərəfədə 100-dən artıq qoyun kəsildi. Və bu yardımlaşma bir aksiyasına çevrildi. Qısa bir cavab istəyəcəm, suallar çoxdur. Bəlkə yenə də belə edək. Mən düşünürəm ki, siz artıq sualın cavabını verdiniz. Çünki burada yanında, ətrafında ehtiyac sahibləri varkən qurbanın pulunu göndərib orada kəsdirmək tövsiyə olunmur. Caiz deyil, icazəli deyil. Yəni, ətrafımızda əgər buna ehtiyacı olan insanlar varsa, niyə biz qurbanımızı başqa yerdə kəstirməliyik? Onda mən doğrusu. Nə üçün kəstiririk bunu? Yəni, desinlər ki, flankəs qurbanını Kəbədə kəstiribdir. Bunu demək üçün mü edirik bunu? Zatən əgər belə bir şey, belə bir niyyətlə ediriksə, bu batildir. Çox təşəkkür edirəm. Mən istədiyim cavabı aldım. Var olun, həqiqətən də Azərbaycan İlahiyyət İnstitutunun milli kadrları, Allah dövlət başçımızı, Allahın özünün əşdə seçdiyi Qarabağın xilaskar İlham Əliyev cənablarını qorusun ki, bax, mənəvi dəyərlərimizə xidmətin ən böyük aynası olan Azərbaycan İlahiyyət İnstitutu Dini Komitənin nəzdində onun sərəncamı ilə yarandı və bugün inamın işığında sizlər xalqa xitab edirsiniz. Uğurlarınız, uğurlarımız qoy bol olsun. Dinimiz adına, dövlətimiz adına, vəhdətimiz, bilik və bərabərliyimiz adına. Amin. Var olasınız, təşəkkür edirəm. Sağ olun, minnətdaram. Əziz və vəfalı inamsevərlər, eləcə də bizi izləyənlər, digər tərəfdən həcc ziyarətinə
bir neçə gün sonra yollanacaq Zəvvar bacı və qardaşlarımız. Allah Taala hər birinizin ziyarətini qəbul etsin. Allah Taala şəxsiniz, vətənimiz, dövlətimiz, ordumuz adına etdiyiniz bütün duaları o müqəddəs və qudsal torpaqlarda əksikləri ilə qəbul eləsin. Allah Taala müzəffər Ali Baş Komandanımızla, yenilməz ordumuzla, dövlət təhlükəsizliyimizlə, Azərbaycan polisi ilə, dənizdə, havada, quruda bizi qoruyan bütün silahlı güc mərkəzlərimizlə olsun. Hər birinizi Allaha əmanət edirəm. Allahın izni, Azərbaycan dövlətinin himayəsi ilə qismətimizsə növbəti cümə eyni saatda, eyni vaxtda yenilənən, sevilən Space televiziyasında inananların, sevənlərin verilişində inamda görüşmək duaları ilə. Uca, əziz Rəbbimiz, canımız, can Azərbaycanımızı qorusun.